Gəlin səs verin, yaxşı? Yəni orada da ermənilər, burada da ki müəyyən məmurlar var ki, onların mübarizə falan. Olan məmur da onlar, onlar bir virusdurlar. İnşallah onları bir qrip xəstəliyinə oxşurlar. İnşallah o da hamısı gəlir. Gəlin ki, dərmanı var. Bizə nə lazım deyil, sağlam. Ətrafımızdan bu doktorlardan. Sağlam, sağlam qüvvə, sağlam ziyalı, sağlam deputat lazımdır bizə. Sağ ol, sağ ol. İcamaatın əməkə dərdini zarına həll edəsin məsələlərini. Allah can sağ olun. Allah bütün müsəlman xalqını qorusun, Azərbaycan xalqını qorusun. Amin yarabbim.